Hoş gördük, hörmətli riyaziyyat müəllimləri. Hər kəs salamlayıram. Mən Əladdin müəllim Zəlfər Əliyev adından istedə riyaziyyat müəllimi işləyirəm. Bugün sizinlə bu video görüşümüzün bir xüsusi məqsədi var. Bilirsiniz ki, artıq bir neçə ildir Azərbaycanda müəllimlərin işə qəbulu müsabiqə yolu ilə həyata keçirilir və bu müsabiqənin ilk mərhələsində müəllimlər öz ixtisaslarından, yəni bilik və bacarıqlarından imtihan verirlər. Test tapşırıqları vasitəsilə onların bilik və bacarıqları yoxlanır. Eyni zamanda ali məktəblərə qəbul olan abituriyentlər, qəbul olmaq istəyən abituriyentlər də bilirsiniz ki, Dövlət İmtihan Mərkəzinin müvafiq proqramları çərçivəsində artıq 30 ilə yaxındır ki, onlar da test tapşırıqları vasitəsilə universitetlərə qəbul olunurlar. Məsələ burasındadır ki, bizim ali məktəblərin riyaziyyat müəllimliyi ixtisasında təhsil alan tələbələrimiz universitetlərdə elementar riyaziyyatın məzmunundan kənar bir riyaziyyatla yəni məşğul olurlar. Orada bildiyiniz kimi riyazi analiz, diferensial tənlik, alicəbr, analitik həndəsə, ədədlər nəzəriyyəsi, riyazi fizika tənlikləri, kompleks dəyişənli funksiyalar nəzəriyyəsi, funksional analiz və s. riyaziyyatın, ali riyaziyyatın müxtəlif sahələrinə aid belə deyək ki, predmetlər tədris olunur. Ona görə də təbii olaraq universitet tələbələri elementar riyaziyyatın məzmunundan kənarda qalırlar və onlar orta məktəbdə, gələcəkdə hansı ki müəllim işləyəcəklər. Onlar orta məktəb riyaziyyatının məzmununda baş verən dəyişikliklərlə, dəyişikliklərdən xəbərsiz olurlar. Və buna görə də onlar universiteti bitirəndən sonra, hansı ki universitetdə təhsil aldıqları müddətdə orta məktəbdən kənarda qaldıqlarına görə, universiteti bitirəndən sonra MİQ-də imtihan verərkən hansı sahələrdən, elementar riyaziyyatın hansı sahələrindən imtihan olunduqlarını bəzən o qədər də bilmirlər. Və ona görə də onlar bəzən çox təəccüblüdür ki, başlayırlar müxtəlif ünvanlara, hazırlıqlara üz tutmağa. Ya ayrı-ayrı fərdi qaydada müəllimlərin xidmətindən istifadə edirlər, uzun müddət orta məktəbdə təbii ki, işləyən təcrübəli müəllimlərin xidmətindən istifadə edirlər və yaxud da deyək ki, onlar müxtəlif kursların xidmətindən istifadə etmək məcburiyyətində qalırlar. Orta məktəb şagirdlərinə gəldikdə isə onlar universitetlərə hazırlaşarkən adətən 10-cu və 11-ci siniflərdə, yuxarı siniflərdə onlar müxtəlif yenə də kursların və ayrı-ayrı müəllimlərin xidmətindən istifadə edərək universitetlərə hazırlaşmağa başlayırlar. Və problem bundan ibarət olur ki, həm hazırlaşdıranlar və həm də hazırlaşanlar üçün böyük bir problem bundan ibarət olur ki, onlar elementar riyaziyyatın bütün məzmununa aid nəzəri bilikləri hansısa bir qeyd dəftərində yazmaq məcburiyyətində qalırlar və müəllimlər də yazdırmaq məcburiyyətində qalırlar. Və hətta son illər uşaqların dilinə belə bir termin düşüb, qayda dəftəri. Onlar uzun-uzadı saatlarla, mühazirə şəklində, leksiyalar şəklində bu qeydləri aparmaq məcburiyyətində qalırlar. Sonra bu əlyazma şəklində olan qeydləri oxuyaraq, öyrənərək riyaziyyatı mənimsəmək istəyirlər. Bütün bu çətinlikləri aradan qaldırmaq niyyəti ilə biz uzun illərdir fikirləşirdik ki, bəlkə biz elə bir vəsait hazırlayaq ki, həm MİQ-ə hazırlaşan müəllimlər, yəni universitet məzunları, həm də elə universitetlərə hazırlaşan abituriyentlər üçün əlverişli, əl çatan bir vəsait olsun və onları bu qayğıdan, bu qeyd dəftərlərini aparmaq qayğısından azad etsin. Və nəhayət bir neçə il ərzində biz bu məsələlərlə məşğul olduq və bugünkü elə müraciətimizin də əsas məqsədi ondan ibarətdir, sizə məlumat verək ki, biz riyaziyyatın birinci hissəsi adlanan belə bir vəsaiti ərsəyə gətirdik. Bu vəsaitdə deməli riyaziyyatın həndəsə məzmun sayası xaric natural ədədlərdən başlamış ehtimal nəzəriyyəsinə qədər riyaziyyatın bütün məzmunu 32 paraqrafda əhatə olunmuşdur. Hər bir paraqrafın daxilində, yəni hər məsələn deyək ki, bilirsiniz, natural ədədlər riyaziyyatın ilk bölməsi sayılır və bu çox böyük bir bölmədir. Bunun daxilində natural ədədlərə aid olan bütün nəzəri biliklər bu paraqrafın daxilində öz əksini tapıb. Amma aydın olsun, istifadə əlverişli olsun və qarışıqlıq olmasın deyə sistemli şəkildə natural ədədlərə aid nəzəri biliklər alt paraqraflar şəklində təqdim olunub. Deyək ki, natural ədədlər haqqında ümumi məlumat ilk paraqrafda verilib, bölünmə əlamətləri başqa bir alt paraqrafda verilibdir. Fərz edək ki, əməllərin xassələri,
ayrı, sadə və mürəkkəb ədədlər ayrı, əbob əkob ayrı, əbob əkobla bağlı xassələr ayrı, natural ədədin bölənlərinin sayı haqqında məlumat başqa bir alt paraqraf altında verilib, qarşılıqlı sadə ədədlərin sayı haqqında məlumatlar başqa və nəhayət digər məsələlər isə başqa bir alt paraqraf altında verilmişdir. Və beləliklə, hər bir paraqraf bu cür alt paraqraflara bölünüb ki, kitabdan istifadə çox rahat və əlverişli olsun. Yəni, kim hər hansı bir paraqrafa aid istədiyi bir nəzəri bilik haqqında məlumat almaq istəsə, təbii ki, həmin hissəyə daxil olub istədiyini öyrənə bilər. Eyni zamanda nəzəri biliklər misal və məsələ həlli nümunələri ilə möhkəmləndirilib ki, yəni şagirdlər və istifadəçilər üçün çox əlverişli olsun. Deməli, bu 32 paraqrafın içərisində elementar riyaziyyatın bütün məzmunu öz əksini tapıbdır. Kitabda təxminən 500-600-ə qədər də misal məsələ həlli nümunələri verilib ki, bu da nəzəri biliklərin mənimsənilməsinə çox böyük köməklik göstərmiş olur. Söylədiyimiz kimi, burada rəngli şəkillər, diaqramlar, qrafiklər, cədvəllər və s. kitabdan istifadəni və məzmunun mənimsənilməsini çox rahatlaşdırır, çox əlverişli edir. Eyni zamanda riyaziyyatın digər məzmun sahəsi olan həndəsə ilə bağlı söyləmək istəyirəm ki, biz riyaziyyatın həndəsə məzmun sahəsini əhatə edən bir kitabı da artıq hazırlamışıq. Doğrudur, bu kitab hələ nəşr olunmayıb, sadəcə bunun siqnal nüsxəsi indi mənim əlimdədir. Bu kitabda çox rəngli fiqurların bütün xassələri, teoremlər, bəzən sadə teoremlər ispatı ilə verilibdir. Burada da müxtəlif məsələlərin həlli nəzəri biliklərin mənimsənilməsini çox rahat edir. Siz təsəvvür edirsinizmi? Hazırlığa gedən abituriyentlər bütün bu şəkillər, qrafiklər, bunların hamısını əlyazma şəklində çəkmək məcburiyyətində qalırlar və sonra o səliqəsiz şəkildə olan qeydlərdən riyaziyyatı öyrənmək məcburiyyətində qalırlar. Bax, bizim əsas məqsədimiz ondan ibarət olub ki, burada həm stereometriya, həm planimetriya bütün riyaziyyatın həndəsə məzmun sahəsi öz əksini tapıbdır. Əziz dostlar, bu görüşümüzün məqsədi ondan ibarət idi ki, biz sizə məlumat verək ki, belə bir kitablar artıq nəşr olunubdur. Siz bu kitablar əldə edə bilmək üçün həm ümumi riyaziyyat qrupunun və riyaziyyat müəllimləri qrupunun yəni admini və inzibatçısı hörmətli Babək müəllimlə əlaqə saxlaya bilərsiniz. Bu video müraciəti biz sizə həmin qrup vasitəsilə çatdırırıq. Eyni zamanda kitabın müəllifi mənimlə 070-240-1350 və 050-631-0593 nömrələri ilə əlaqə saxlayıb kitabı əldə edə bilərsiniz. Yeri gəlmişkən, bir məsələni də diqqətinizə çatdırmaq istəyirəm ki, mən bu kitablarda olan, yəni ki, dərslərin video izahlarından ibarət olan dərslər də öz YouTube kanalımda yerləşdirirəm vaxtaşırı və sizin nəzərinizə çatdırmaq istəyirəm ki, siz bizim YouTube kanalından da istifadə edərək həmin dərsləri izləyə və özünüzə lazım olan misal və məsələlərin həllini oradan da öyrənə bilərsiniz. Bu qədər, əziz dostlar. Diqqətinizə görə təşəkkür edirik, sizin zənglərinizi gözləyirik. Ümid edirik ki, bu kitab sizin hər birinizin əməyini xeyli dərəcədə yüngülləşdirəcək və səmərəli edəcəkdir. Təşəkkür edirik, sağ olun.